əgər fikir vermişsənsə, son zamanlarda şəhərdə xaricilər çox görürük, turistlər çox görürük və bu da elə-belə deyil. Pandemiyada istər-istəməz pandemiya müəyyən təsiri olmuş turizmimizə. Amma artıq o təsir də yavaş-yavaş aradan qalxır. Bax, Formula 1 yarışlarında biz gördük gələn turistləri, daha sonra Texnofestdə gördük, həmçinin yay aylarında da turistlərin sayının artdığını gördük. Bəs ümumiyyətlə, turizmdə canlanma hansı səviyyədədir ötən illərinə müqayisədə? Nə qədər artıb, gəlin bir yerdə izləyək. Pandemiyadan sonra ölkədə turizm sənayesi sürətlə bərpa olunur. Bu ilin 11 ayında ölkəyə 1 milyon 458 mindən çox turist gəlib. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 2 dəfə çoxdur. Bərpa olunan istiqamətlər arasında Türkiyə və Səudiyyə Ərəbistan üstünlük təşkil edir. Belə ki, bu istiqamətlər üzrə turist axınının bərpası 90%-dən çoxdur. Bəzi ölkələrdən gələn turistlərin sayı isə 2019-cu ilin nəticələrini üstələyib. Bərpa prosesi başlayandan bizim əsas məqsədimiz o idi ki, bizə daha yaxın, eyni zamanda əvvəlki illərdə bizə daha çox səfər edən ölkələrlə əlaqələri əvvəlki vəziyyətinə qaytaraq. Ancaq bununla paralel biz ilin ikinci yarısına itibarən Polşa, Çexiya, Alman dilli ölkələrdə müxtəlif fəaliyyətlərimiz oldu. Bundan başqa, yaxın zamanda Yaponiyaya da səfər planlaşdırılır ki, təbliğat işləri Asiya ölkələri arasında da aparılsın. Turizmin bərpası istiqamətində Azərbaycan bu il 16 turizm sərgisində iştirak edib. Eyni zamanda 800-dən çox tur agentlikləri və tur operatorları, 100-dən çox bloggerlər ölkəmizə tanışlıq turlarına gəlib. Bu, dünya sərgilərində iştirakdır. Bu, müxtəlif dünya ölkələrinin kütləvi məkanlarında ölkənin reklamıdır. Məsələn, deyək ki, bir misal gətirəm, Londonda avtobusların üzərində, məsələn, deyək ki, Azərbaycanın reklamı və s. Bu kimi məsələlər dövlət öz maqnetinin o xarici siyasətində onu gördük ki, hansı ki, müəyyən reklamları onlar özləri birləşir, yəni hansı paylaşıblar və onlardan da müəyyən feedbacklər alırlar. Yəni, bu hamısı turist, Azərbaycanın turist axınının reklamların, amma yəqin ki, yaxın gələcəkdə də biz digitala keçməyə, yəni daha çox üstünlük vermək lazımdır. Artıq biz Türkiyə modelində gördük ki, dünya turizm sərgilərində artıq iştirakdan daha çox digital modellərə üstünlük verir ki, digitalda daha çox reklamlar olunur və ölkəyə daha çox turistin gəlməsinə nail olsunlar. Dövlət Turizm Agentliyi Şuşa şəhərinə turizm məqsədli səfərlərin təşkil edilməsi üçün işləri yekunlaşdırmaq üzrədir. Qarabağın turizm potensialının öyrənilməsi, reallaşdırılması, tanıdılması üçün çox istiqamətli tədbirlər plan icra olunur. Eyni zamanda Ağdamda tarixi Şahbulaq qalası ətrafında turizm üzrə ilkin rekreasiya infrastrukturu qurulub. Şuşa şəhərinin və Daşaltı qəsəbəsinin Füzuli, Xocavənd, Cəbrayıl, Zəngilan, Qubadlı və Kəlbəcərin turizm imkanlarının qiymətləndirilməsi aparılıb. Müvafiq inkişaf strategiyaları və fəaliyyət planlarına inteqrasiya edilib. Bilura Mikayıllı, Orxan Ağazadə, Teleseher. Ərdəbil mətbəxinin dadlı yeməyi, uçaq qiymə. Cənubi Azərbaycanın uçaq qiymə deyilən bir yeməyin milli mətbəxləridir. Teleseherin mətbəx rubrikasında bu dəfə Cənubi Azərbaycan temaları hazırlanacaq. Az sonra. Teleseheri izləyirsiniz əziz tamaşaçılar və biz davam edirik. Turizmdən danışdıq. Ölkəmizin turizm potensialı bilirik ki, yetərincədir və pandemiyadan sonra bu sahədə müəyyən bir canlanma yaşanır artıq. Və yeri gəlmişkən, ötən gündə Dövlət Turizm Agentliyinin və Azərbaycan Dövlət Turizm Bürosunun təşkilatçılığı ilə Bakı Kongres Mərkəzində turizm sahəsindəki inkişaf tendensiyaları olunur. O cümlədən marketing, regional, inkişaf və turizm siyasəti məsələlərini müzakirə etmək məqsədi ilə Azərbaycan Turizm Samiti 2022 işə başlayıb və ümumiyyətlə bu samitdə müəyyən hədəflər də müəyyənləşib. Elə bu hədəflər barədə studiyamızın qonağı Dövlət Turizm Agentliyinin sektor müdürü Gülnar Mustafayeva ilə həm söhbət olacaq. Gülnar xanım, xoş gördük sizi. Xoş gördük. Sabahınız xeyirli olsun. Elə hədəflərdən danışmışkən, birinci əsas hədəf bilirəm ki, 2026-cı iləcən Azərbaycana gələn əcnəblərin sayının 4 milyona çatdırılmasıdır. Və burada müəyyən digər hədəflər də var. Mənim gözümə dəydi ki, bir 10 hədəf var ki, onları yerinə yetirmək lazımdır. Bu hədəflər barədə danışardıq. Azərbaycan Turizm Samiti ilk dəfə 2018-ci ildə keçirilmişdi, ikincisi isə 2019-cu ildə baş tutdu. Təəssüf ki, pandemiya səbəbindən biz samiti keçirə bilmədik, ancaq nəhayət ki, 3 ildən sonra
biz turizm sənayesiyle görüşme imkanı elde edildik. Yani bütün turizm sənayesini bir yere toplayarak həm hədəflər, həm görülmüş işler hakkında hesabat karakterli məlumatlar verildi turizm samitinde. Eyni zamanda sənayenin de fikirleri dinlenildi. Samit 4 panel sesiyadan ibarət idi və həmin o panel sesiyalarda həm müzakirələr, həm də auditoriyanın sualları cavablandırılırdı. Bütövlükdə samitin əsas məqsədi 2026-cı ilə qədər, yəni növbəti 4 il ərzində qarşıya qoyulmuş hədəflər haqqında məlumat vermək idi. Və sizin də qeyd etdiyiniz kimi 2026-cı ilə qədər Azərbaycan turizmi qarşısında əsas hədəflərdən biri xarici ziyarətlərin sayını 4 milyon nəfərə çatdırmaqdır. Daxili turizmdə isə bu rəqəm 6 milyondur. Və biz hesab edirik ki, 2026-cı ilə qədər yerləşmə müəssisələri və ictimai yaşayış müəssisələrində ümumi daxili məhsul istehsalı 1,5 dəfə artacaq və orta hesabla 2026-cı ilə qədər hər il turizmdə 20% artma biz qeydə alacağıq. Əlbəttə ki, bu hədəflərə çatmaq üçün çox tərəfli və geniş miqyaslı işlərin görülməsi lazımdır. Onu da qeyd edeyim ki, bu hədəflər məhz 2022-2026-cı illərdə Azərbaycan Respublikasının Sosial-İqtisadi İnkişaf Strategiyasında qoyulan tapşırıq və vəzifələrin icrasına yönəlib. Burada əsas məsələlərdən biri də Doğma Qarabağımızın işğaldan azad edilmiş torpaqların turizm potensialının öyrənməsi, onun tanıdılmasıdır. Bununla bağlı da hansı istiqamətdə işlər planlaşdırılır? Çox biz qürurla hər zaman qeyd etdiyimiz kimi son 2 il ərzində biz iştirak etdiyimiz bütün beynəlxalq tədbirlərdə, sərgilərdə, seminarlarda mütləq sürətdə Qarabağın, Şuşanın və Şərqi Zəngəzurun turizm potensialını tanıtmaq istiqamətində işləyirik. Eyni zamanda həmin ərazilərin turizm potensialının öyrənilməsi, qiymətləndirilməsi üzrə çox sayılı layihələr icra olunur ki, həmin o potensialdan biz reallıqda istifadə edə bilək və orada turizm infrastrukturunun qurulmasıdır, turizm potensialının inkişaf etdirilməsidir və turizm xidmətlərinin yaradılmasıdır ki, biz bir neçə ildən sonra real olaraq turistləri Qarabağa cəlb edə bilək və orada turizmin inkişafından danışa bilək. Ümumiyyətlə, Dövlət Turizm Agentliyi olaraq bizim əsas məqsədlərimizdən biri də hər zaman dövlətimiz tərəfindən aparılan siyasətin davamı olaraq turizmi işğaldan azad edilmiş ərazilərimizdə əsas iqtisadiyyatın əsas aparıcı istiqamətlərindən birinə çevirmək və Qarabağda məskunlaşacaq əhalinin yaşayışını təmin edəcək əsas vasitələrdən birinə çevirməkdir. Çünki Qarabağın və Şərqi Zəngəzurun turizm potensialı həqiqətən çox zəngindir, genişdir və 30 il ərzində biz bu potensialdan təəssüf ki, istifadə edə bilməsək də artıq real olaraq layihələr icra olunur və bu layihələrdən biri də qeyd etdiyimiz bayaq qeyd olunan kimi Şuşaya turistik səfərlərin təşkil olunması üzrə aparılan işlərdir. Bildiyiniz kimi Qarabağa, Şuşaya bir günlük səfərlər təşkil olunur. Yolumuz Ağdama və Xocavənd-Füzuli marşrutları üzrə bir günlük səfərlər icra olunmaqdadır. Ancaq bu səfərləri biz turistik səfər adlandıra bilmərik. Bu səfərləri biz 30 illik həsrətdən sonra insanların tanışlıq, bir görmək səfəri kimi deyə bilərik. Ancaq yaxın müddətdə biz Şuşaya məhz digər əraziləri olduğu kimi, yəni Respublikamızın digər bölgələrinin olduğu kimi turistik səfərlərin təşkil olunmasından danışa biləcəyik. Burada Gülnar xanım, biz Qarabağımızdan, Şərqi Zəngəzurumuzdan danışdıq. Bu hardasa müəyyən, belə deyək, artıq yeni çağırışlara biz uyğunlaşırıq. Yəni zamanın tələbidir, bu gələcəyin işidir. Amma hazırda ümumiyyətlə pandemiyadan sonra digər turistik bölgələrimiz var ki, bu istər belə deyək, Şəki bölgəsi olsun, İsmayıllı, yəni say-say bitməzlər. Ümumiyyətlə burada turistik potensial necədir və onun artırılması üçün hansı addımlar atılır və 2019-cu ilin o turist axını səviyyəsinə biz bugün çata bilirikmi? Çox doğru deyirsiniz. Yəni, həqiqətən bölgələrimizin hər birinin özünə məxsus turizm potensialı var və elə Dövlət Turizm Agentliyinin məqsədi də odur ki, paytaxtdan başqa bölgələrimizdə də turizmi inkişaf elətdirmək və tarazlı inkişafa, tarazlı irəliləyişə nail olmaqdır. Yəni, bildiyimiz kimi,
turistlerin çox səsi paytaxtı üst tuturlar. Düzdür, paytaxtdan bölgələrimizə də səfərlər az deyil, amma biz çalışırıq ki, regionlarımızda ekoturizm, agroturizm, kənd turizmi kimi sahələri inkişaf elətdirək. Çünki müasir turistlər artıq yeniliyə axtarışındadırlar. Onları müasir infrastrukturla çox da cəlb eləmək olmur. Yəni artıq getdikcə rəqabət artır, çətinləşir turizm sahəsində. Ona görə bizim o unikal bölgələrimiz ki var, məhz dediyimiz ekoturizm, təbiət turizmi, agroturizm, kənd turizmi sahələrini inkişaf etdirməklə biz bölgələrimizdə bu inkişafa nail olmağa çalışırıq. Düzdür, pandemiya turizmə çox böyük zərbə vurdu. İqtisadiyyat üzrə turizm ən böyük zərər görən sahələrdən biri oldu. Ancaq bu ilin əvvəlindən biz bərpa prosesinin sürətlə getdiyini deyə bilərik. İlk əvvəl pandemiya başlayanda da dünya üzrə mütəxəssislərin də qeyd etdiyi kimi turizm üzrə bərpa prosesi 2023-cü ilə artıq tamamlamalı olacaqdı. Ancaq biz dünya üzrə statistikada baxdıqda görürük ki, bərpa prosesi 50% üzərindədir. Ölkəmizdə də bu rəqəmlər eyni ilədir. Yəni yanvar-noyabr ayının statistikasına baxsaq biz ölkəmizə 1 milyon 458 mindən çox xarici ziyarətçinin gəldiyini görə bilərik. Bu isə keçən ilin rəqəmlərlə müqayisədə 110%, yəni 2,1 dəfə çox deməkdir. Amma 2019-cu ilin rəqəmlərlə müqayisədə isə 50% bərpa deməkdir. Yəni proqnozlar özünü doğruldur. Ümid edirik ki, artıq 2023-cü ildə biz daha çox bərpa rəqəmlərlə deyəcəyik. Yəni 2023-cü ildə gözləntiləriniz nədir? Müəyyən bir artıq gözləntiləriniz var mı? Bəli, 2023-cü il üçün də hədəflər müəyyən olunub və biz fikirləşirik ki, bərpa sürəti daha çox artacaq və bu dünya üzrə gedən proseslərə müvafiq olaraq Azərbaycanda da eyni ilə eyni proseslər davam eləməkdədir. Həmçinin Azərbaycanda Azərbaycanın geniş tanıtım və marketing kampaniyaları davam etməkdədir. Yaxın şəhər üzrə, postsovet ölkələri üzrə, Avropa üzrə, həmçinin Cənubi Asiya, Hindistan və Pakistan bazarı üzrə çox böyük işlər görülür, təbliğat işləri görülür və biz rəqəmlərdə də bunu görə bilirik ki, ilk yerlərdə ənənəvi bazarlarımız Rusiya, Türkiyə, İran, Gürcüstan olsa da artıq Hindistan, Pakistan, Səudiyyə Ərəbistan 5-ci, 6-cı, 7-ci yerlərə çatıblar və onu qeyd eləmək yerinə düşər ki, bərpa üzrə Türkiyə, Hindistan kimi ölkələr artıq 2019-cu rəqəmlərin 90% bərpa ediblərsə, Pakistan, Yordaniya, Belarus kimi ölkələr hətta 2019-cu rəqəmlərin üstələyiblər. Təşəkkürümüzü bildiririk. Xatırladaq ki, bugün biz Azərbaycanda turizmin canlanmasından danışdıq və Azərbaycanda turizmin canlanması mövzu ilə əlaqədar Dövlət Turizm Agentliyinin sektor müdürü Gülnar Mustafayeva qonağımız idi. Təlisəri izləyirsiniz, tamaşaçılarımız, qısa bir fasiləmiz var. Daha sonra davam edəcəyik.